Hər bir insanın həyat amalı insanlara, cəmiyyətə, dövlətə, ailəyə faydalı olmaqdır. Xalqın asayişinin keşiyində durmaq, vətəni qorumaq, insanların etibarını, inamını doğrultmaq, şərəfli bir vətəndaş, polis ömrü yaşamaq ölçüyə gəlməz xoşbəxtlikdir. Uzun illər ömrünü Azərbaycan Daxili İşlər Nazirliyinin sıralarında vətənə xidmətə həsr edən Sabir Surxay oğlu Məmmədov, bu çətin həm də şərəfli iş nöqtəsindən layiqincə gələn insanlardandır. Azərbaycanın qədim, füsunkar təbiətli torpağı olan Qarabağın mərkəzində Küraraz ovalığının qərbində yerləşən Ağdamda doğulub boya başa çatan Sabir Məmmədovun öz doğma kəndi, uşaqlıq illəri, gənclik dövrü ilə bağlı çox maraqlı xatirələri var. Sən Qarabağın nuru gölüsən, sən övrəqimin dinəndirsən. Sən Qarabağın nuru gölüsən, sən övrəqimin dinəndirsən. Ana vətənim, ana vətənim, Ağdamım mənim. Mən 1945-ci ildə Ağdam rayonu Göytəpə Sovetinin Kəngəl kəndində anadan olmuşam. Elə uşaqlığım da orada keçib, orta məktəbi də orada qurtarmışam. Bizim kənd Ağdama hardasa bir 12-13 kilometr olardı. Mənim yadımdadır, Ağdamda o kəndimizdə orta məktəbə gedəndə ilk dəfə Elə güman edirdi ki, kitab məsələsində biraz o vaxt çətinlik zad olurdu o vaxt. İntihası məktəbdə zadda kitabına təmin edirdilər, o devri verirdi. Bizim kəndin yaxınlığında biz uzun dərə var, uzun dərə deyirlər, bir də əbbəhli dərə. Bax, o uzun dərə, əbbəhli dərə, mən özüm qoyun quzuda otarmışam. Orada bizdə atçılıq zavodu deyirlər, o ala qapı deyirlər. Onun yollarının qırağı başdan ayağa mermiyə vəhmişdilər o vaxt, ərik ağaçları. Biz uşaqdıq və gedirdik, ərik yığırdıq, gətirirdik, yeyirdik. Biz bununla fəxr eləyirdik. Yayda məktəb vaxtı hardasa, deməli, oxuyub bir 8-9-cu sinirlərdə neynirdik. Bizim kətdə əsas ora pamçılı safozuydu. 90-91-ci ildə O pamçılı sahabını elədilər, Surxay Məmmədov adına pamçılı sahabı, mənim atamın adını elədilər. Onda biz 8-9 sinifdə deməli, taxıl biçini vaxtı yayda, ot biçini, taxıl biçini vaxtında gedirdik, bu safozun, kalxozun maşınları var idi, gedirdik, taxıl gətirirlər. Hərəmiz gedirdi, şoförə bizi örgədirdi, hərəmiz bir maşın götürüb, gedirdik, taxıl oradan gətirdi, xırmana verib gedirdik. Belə-belə işlərlə məşğul olmuşuq. Oradan deməli, onu nə eləyirdik? Sonra gedib yay vaxtı, kolxozda gedib yay vaxtı işləyirdik. Könüllü olaraq. Oradan aldığımız o pulu, indi neçə manat eləyirsə, elə bir mataq da, belə sevinəcək o pulu biz xərcləyirdik ki, sentyabrda əynimiz başımız təzə gedir. Gənclik illərində musiqiyə, incəsənətə olan böyük marağı
onu Üzeyir Hacıbəyov adına Ağdam Orta İxtisas Musiqi Texnikumuna gətirib. Çünki musiqi doğma Qarabağımızın döyünən ürəyidir. Muğam ustadlarımızın bir çoxu məhz Qarabağ torpağının Ağdamın yetirməsidir. Orta məktəb qutarandan sonra mən Ağdam Musiqi Texnikumuna qəbul oldum. Ondan sonra mənim təyinatımı qutarandan sonra Texnikumda 4 illik musiqan üçün, belə deyirlər. Orada mənim təyinatımı verdilər Göran Boya, 66-cı ildə. Mən Göran Boya gəldim, musiqi məktəbində müəllim işlədim. 67-ci ildə mən Gəncə Pedagoji İnstitutuna qəbul oldum. Zərdabandan Pedagoji İnstitutuna qəbul oldum, ali təhsil almaq üçün. Ondan sonra 69-cu ildə mən Elolti Gəncəyə gəldim, Gəncədə işləməyə. Həm də partiya təşkilat katibi seçdilər məni. Eyni zamanda Kirava Kamrısı qəzetində Şatan Kənə müxbirdə fəaliyyət göstərirdim. 1982-ci ildə Özbəkistan Respublikası Buxara şəhərinə gedən Sabir Məmmədov orada daxili işlər orqanlarında işə düzəlib. Mənim qardaşım Özbəkistanda işləyirdi, Sadir Məmmədov. Deməli, Özbəkistanın Buxara şəhərində. Bax, elə qədər may ayıydı. May ayında mən məktəblə bağlanandan sonra dedim, bir gedim oralara da baxım, gəzim eləyim, görüm nə var, nə yox, nə qayırır. Məndən kiçikdir də o qardaş. Mən getdim Orta Asiya, Buxara şəhərinə. Orada şəhərə çıxdım, böyük vilayətdir də. Baxdım, elədim ora bura. Orada, elə ki, orada mənim qardaşımın əməkdaşları var da, iş yoldaşları. Məşhur adamlardır, məsələn, Özbək millətindən. Salım Səttarovuş var idi, Şəms Abdullayev var idi, Munis Norov var idi, Mulin var idi. Bunlar, məsələn, hamısını mənə tanış elədi. Onlar biləndə ki, mən ali təhsilliyəm. Deyirlər, nə üçün sən orqanı keçmirsən? Belə bir vəziyyət. Döndüm, mən bilim ki, nə bilim, valla. Elə oldu ki, məni bir dənə ərzəmə aldılar. Ərzəmə aldılar, orqanı qəbul aldılar. Məni Buxara Pravliyyəsində işə götürdülər. Haradasa əməliyyət müvəkkili. Sonra yavaş-yavaş baş əməliyyət müvəkkili elədilər. Ehtiyatda olan zabit idim. Birbaşa mənə Moskvadan kapitan rütbəsi verdilər. Özbəkistan Respublikası Buxara şəhərində ömrünün 10 ilə yaxın bir dövrünü keçirən Sabir Məmmədov, bu illər ərzində vətəni heç zaman unutmayıb. Ailəsi, qohum-əqrəbası ilə sıx əlaqə saxlayıb. Buxaranın başqa-başqa rayonları vardı, orada işlədim. Sonra Kaqan şəhərinə məni göndərdilər. Kaqan şəhəri Uzlavı belə dəmir yolcaq keçir oradan. Orada getdim işlədim. 1990-cı ildə 31-i yanvarda mənə mayor rütbəsi verdilər. İş insanın cövhəridir, deyib atalarımız. Sabir Məmmədov daxil işlər orqanlarında fəaliyyətə başladığı dövrdə öz üzərinə düşən vəzifəni layiqincə dərk edən və onun öhdəsindən gələn insanlardan biri idi. O, polis orqanlarında işlədiyi dövrdə özünü yüksək nizam intizamlı və bacarıqlı bir təşkilatçı kimi göstərib. 1988-ci ildə mən yaxşı işlədiyimə görə məni Daşkənd Polis Akademiyasına göndərdilər oxumağa. Getdim, qəbul olundum, qiyabi. Təhsilimi davam etdirirdim də. Hardasa bu 20-si yanvar məsələsi oldu. Orada bu məsələni işləyəndə düzü dilxor olduq da, hamısı ki, Bakıda nə hadisədir belə filan. Ondan sonra elə oldu ki, məzuniyyət götürdüm. Gəldim Azərbaycana. Azərbaycana gəldim, o vaxt burada General Məhəmməd Əsədov var idi, nazir. O bütün hər yerə müraciət eləmişdi ki, Azərbaycanlı uşaqlar gəlsinlər Azərbaycana işləmək üçün polisdə. Mən gəldim nazirliyə, nazirliyə gəldim, bir dənə raport yazdım. Raport yazdım, məzuniyyətim tamamlandı, çıxdım, getdim yenə Buxarıya, Buxara şəhərinə. Orada, belə gördüm ki, orada Buxarada kadrdan məni çağırırlar. Gəl, bəs sənə çağırış gəlir. Məni çağırdılar, getdim, deyirlər ki, bəs sən orada gəlin, raport yazmışsan, səni qəbul eləyirlər, çağırış gəlibdir. Biraz da onlar incidirlər ki, bəs sizi biz qəbul eləmişik bura, məktəb, institutə, akademiyaya göndərmişik, oxuyursunuz. Mən də dedim, valla atam anam yaşlıdır, torpaqlarımız da belə, vətən uğrunda adamın. Onlar məni başa düşdülər. Doğrudan da başa düşdülər ki,
vətən naminə, sonra ata ana naminə nə olar gedir getsin də. 1990-cı ildə torpaqlarımızın müdafiəsi üçün vətənə, Azərbaycana qayıdan Sabir Məmmədov iş sahəsindəki səmərəli fəaliyyətinə görə dəfələrlə müxtəlif mükafatlara, orden medallara layiq görülüb. Bu baxımdan onun Qarabağ müharibəsinin yeni başladığı dövrdə Xocalı polis bölməsinin yaradılması sahəsindəki xidmətləri əvəzsizdir. Azərbaycana qayıtdım, Daxişə Nazirinin binasının qarşısına gələndə görmək çox adam var. Hə, bizim Məhəmməd Dəsəl və Rəhməd qəbul elədi. General qəbul elədi, hamımız oturduq 11 dəfə. Bir-bir soruşurdu, yerimizi soruşurdu. Haradan adad olmuşsunuz? Bir-bir deyirdi də, filan yerdə, filan yerdə. Hə, mənim özümə soruşur, bala, sən haradansın? Dedim, mən Ağdamdan. Dedi ki, səni mən göndərəcəm Əsgərən rayon polis şöbəsinin tabiliyində Xocalı bir bölmə açacaq biz. Oraya rəis göndərirəm səni. Mən etiraz eləmədim. Sonra orada kadr vardı, kadrın rəisi də oturur. Gördüm, nəsə nazirə pıçıldadı belə. Dedi, hə, belə elədi. Biraz da gülümsədi. Dedi, hə, bildim, bildim. Bəs orada Daxişəri darasında rəis mavidən, Parkonu Sadir Məlim qardaşıda, o sənin qardaşındır, dedim, bəli. Hə, dedi, lap yaxşı. Sən də göndərirəm şu Xocalıya, gedin orada əl-ələ verin, erməniləri oturdu yerində. Torpaqlarınızı qoruyun. Dedim, başladım. Mən de gəldim Xocalıya, Xocalıdan gördüm ki, heç nə yox, oturmağa yer yox, heç nə yox. Getdim Daxişər İdarəsinin rəisi var da, Kavalyov, mərhum. Ona müraciət elədim, sonra Sadır Məlimə müraciət elədim. Mənə iki dənə vaqon verdi Stepanakertdən, iki dənə vaqon. O iki dənə vaqonu mən gətirdim, təpənin üstə qoydu vaqonları, orada nazirətdən də bütün avadanlığı gətdim, polis bölməsi yaratdım. Ondan sonra gördüm ki, yox, bundan alınmaz da bir şey. Sonra kadr yığdıq, 64 nəfər polis əməkdaşları götürdük. Milli ordu yeni formalaşdığı dövrlərdə Sabir Məmmədov Xocalıda təhlükəsizliyin təmin olunmasında xeyli işlər görüb. Onun rəhbərliyi ilə yaradılan Xocalı polis bölməsi asayişin təmin edilməsi ilə yanaşı, ərazi məntəqələrinin qorunması kimi ağır işlərin öhdəsindən layiqincə gəlib. Sonra Məhəmməd Əsədov rəhmətli dedi ki, mən göstəriş vermişəm, torpaq ayrılığı orada bina tikməlisindir. Dedim başta. Sonra tapşırdı bütün rayon rəislərindən ki, bu cavan rəis kim, hansı rayona zəng eləsə ki, mənə daş mı, qum mu, nəmi lazımdır, onu eləməlisiniz. Kim eləməsə, ərzəsini yazsın. Belə də dedim, nə tərəfə deyə danışaq. 52 otaqdan ibarət, 2 mətəvəl bina tikdik. Düzdür, polis əməkdaşlarının köməyindən sonra Daxişəri Nazirliyinin briqadası vardı da, tikinti briqadası onlarla. Hətta özümüz də kömək edirik. Həyatda layiqli mövqə qazanmaq, özünü təsdiq etmək hər bir insanın arzusudur. Amma bunun üçün heç də hamı lazımlı iradəni, zəhmətsevərliyi, işgüzarlığı nümayiş etdirə bilmir. Yalnız mübariz və prinsipial insanlar qarşıya qoyduqları məqsədlər uğrunda mücadiləyə hazır olur, bu yolda hər cür maniyəni, çətinlikləri dəf edir. Sabir Məmmədov, İş yoldaşlarının mənfur ermənilər tərəfindən qətlə yetirilməsinə baxmayaraq, o məntəqəyə nəzarəti davam etdirib. 15 gündən bir, aydan bir, aydan bir, məsələn, işçilərdən növbə ilə bıraxırdım ki, gedin evdə əyinizi, başınızı dəyişin, də hamamdan neyin gəldi. Mənim iki nəfər içim, Vəliyev Əli, bir də Əhmədov Natiq, gəlmişlər Ağdama, əyinlərin başlarını dəyişməyə. Səhər tezdən onlar, o vaxt deyilən biz koloniyə keçirdik. Ruslar koloniyayla keçir. Koloniyayla keçməyən də o saat vururlar adamı. BTR-in biri qabaqda, biri arxada. Deməli, Ağdamla Şuşaya 8 dənə post var idi. Ruslar, hərbiçilər postu var idi. Səhər-səhər tezdənlən yazılı işə gələndə Xocalıya, Əsgərən qalasının 50 metrini ikisinə güllələmişdilər. Vəli. Bir də Əhmədov Natiq. Mən şöbədə oturmuşum, iş başı işləyirdim. Saat oladı 8 rad əlində. Bizim işçi Alverdi Fikirət gəldi, deyək ki, bəs əskərlərindən bəri qaladan keçəndə bizim qayçıların atıflar, özləri ölüblər. O saat mən qrupanı yığdım,
Geldim hadise geldim. Görek bunlar necə görür? Ben saat 8'e 10 dəyə qalmış biri olardı. Bayanın avtobusundan gələndə yolun kənarında Vəliyevənin maşınını gördük. Bayanınlarla birlikdə düşdük. Nəhayət onlar ölmüşdülər. Biz rəisə xəbər verdik. Sonra isə hadisə yerinə gəldik. Mən İsmailim Mahal yolun qırağında durmuşdum səhər-səhər, Xocalıya gəlirdim. Gələndə elə həmən bayanın avtobus gəldi, mən də xahiş elədim, onlar məni də götürdülər, biz oturduq avtobusa. Gələndə burdan avtobus keçəndə möhkəm də keçirdi, biz gördük həmən maşın yolun qırağında avtobusu saxladılar, nəsə töküldük, baxdıq ki, ikisi də ölübdü, deşik-deşik avtomatla atıblar, pis vəziyyətdə. Vayinlər qaldı burada, tez biz getdik, bu oğlanla Xocalı milisiyalarına xəbər verdik, gəldilər. Bax, belə oldu hadisa. Bizim milis yoldaşlarının hansı ki ermənilər tərəfindən öldürülüblər, avtomata güllələniblər. Hər ikisinin meydi avtomaşın kabinəsindədir. Baxış vaxtı müəyyən oldu ki, mərhum Vəliyə əlinin üstündə pistolet Makarov, ona aid olan silah, bir mağazindən 8 patronun da üstünə götürüb aparılıb. Ancaq üstlərində onların qayıt döşkənlər qalmışdı. Hər kəsin həyat yolunu onun xarakteri müəyyən eləyir. Bu söz böyük Çin filosofu Konfusinin sözüdür. Yəni, o mənanı ifadə eləyir ki, hər kəsin seçdiyi yol ilk növbədə onun xarakterindən, dünyaya baxışından qaynaqlanır. Ömrünün müdrüklük çağında Sabir müəllim Qarabağ həqiqətlərini unutmamaq üçün sanki haray çəkir. Öz yaddaşında, xatirələrində onları yazıya çevirir. O Nafid Əhmədova bir dənə güllə dəymişdi başından. Amma o birisi nə qədər güllələmişdi, dişlər də tökülmüşdü asfaltın ortasında. Parmaq baxdığına yer yox. Belə bir vəziyyət yararlı. Bizdən milli ordu yox idi. Ancaq ümumiyyətlə dağılıq Qarabağ, elə Xocalının özündə saxlayan polis əməkdaşları. Ancaq postlarda olurdu polis, bir də orada yaşayan cəmaatdan. Məsələn, bəyək dediyim kimi, Ağqır Güliyev könüllə gəlmişdi 21 nəfərlə. Sonra o Tovq Hüseynovun 100 nəfər kət cəmaatı, bir də bizim o 64 nəfər polis əməkdaşı. Kiraz sursatımız yox idi, çatışmırdı. Cəmcəmətənə 8 dənə makarımız var idi bizdən polisdə. 64 nəfərin qalı 8 dənə makar, onu da tapança əskərindən rəsmə olaraq almışdıq da. 7 dənə avtomatımız var idi, yox idi. Quş tüfəhlərin, sonra of tüfəhlərin, hamısını yığmışdılar, yığırdılar, elə bir göstəriş var idi. Elə oldu ki, bir vaxt mənə zəhk geldi ağdamdan, ağdam polis rəisi vardı, İsa Paşayev. Dedi, bəs nazir gəlir Xocalıya. Deyim, nəyinə gəldi, dedi, vertolot. Deyim, vertolot yensin çayın içinə, çünki vurarlar. Gəlirdi binaya baxmağa, bina hazır idi artıq. Gəldi binaya baxdı, xoşuna gəldi. Bax, orada mənə əla milis döş nişanı verdi mənə və mənə dedi ki, Əhsən, sağ ol, mənim göstərişimi canla başına yerinə yetirmişsin. Bu vaxta qədər ərizə, şikayət, məzuniyyət və ezamiyyət, polis maaşları Əsgəran rayon polis şöbəsindən alınırdı. 19 sentyabr mağabirdənə teletapeqlanma gəldi ki, Mütəllibov, sonra Yeltsin, Nazarbayev, bunlar gəlirlər Dağlıq Qarabağa, Qarabağda iclası olacaqdır. Bu torpaqçılar məsələsinə görə. Nazarbayev Zadgiri Sadir Məllim apardı Xankəndinə. Elmura Axındova, sonra Tünzalı Qasımova, jurnalist deyirlər bunlar. Sonra Türkiyənin Yılmaz Polat, Zaman qəzetinin müxbiri. Onları da mən apardım. Elə oldu, Nadejd İsmailova gəlmişdi. Onları mən apardım. Deməli, orada miting gedir. Mən bunları tapşırdım ki, danışanda Rusça danışan, Azərbaycan danışmayın, onun keçəkdə miting. Ermənilər yara-yara, mən də formada, bir də mənim əməliyyatçıyım, Hafizov Vadi. Formada gedirdik, bunlar da arada. Bir də bu türkdür də, türkcə bir kəlmə deyən kimi ermənilər cümdü bizə. Arvatda, bax, mənim gözümdən Nadejdanı vurdu şilliyinə.
Elmira Axundova, Nadejda İsmailova, bir də Tünzalə Qasımovanı. Belə qucaqladım, turladım soldatların ortasına. Çünki öldürürlər axı. Operatora uğradılar. Ermənilər apardılar, operatora apardılar. Yılmaz Poladı döymüşlər, üst baş, qan, başqa çıraq-çıraq. Sonra Elmir Axundovla Nadejda çıxdılar, məlumat verdilər zada. Yelçinə elan elədi ki, oğurlanan şəxs buraxılmasa, mən Qarabağ haqqında bir kəlmə deməyəcəm. Yəni, hazır iki saatdən sonra onu buraxdılar. Çox pis vəziyyətdə. Yəni, oradan da paramı gətirir zada, xəstəxanaya. Sonra gəldik Xocalı aeroportuna. Aeroportda mən Yılmaz Poladı gətirdim, Yelçinə təqdim elədim. Dedim, görsən, ermənilər döyübdüm. Onun üstü başı qan, başqası çıxana bax, belə. Bax, onda Yelçin əlin qoydu mənim bu çiğnimə belə. Dedi ki, Baranikov dedi. Dedi, bu gənci mən polkovnik rütbəsi verirəm. Amma sovetlər də aldı, heç verən də olmadı. Geniş yolların kökü xırda cığırlardır deyənlər yanılmırlar. Yollar bizi böyük dünyaya apardıqca, balaca vətən dünyası yaddaşımızdan çıxmır. Bu baxımdan Sabir müəllim tarixi öyrənməyi, yaşadığımız Xocalı faciəsinin unudulmaması, haqq ədalətin bərpası və gələcək nəslə çatdırılması üçün kitablar nəşr etdirir. Biri noyabrda ermənilər Əsgəran qalasını o keçidin betonlamışdılar. Da oradan maşın heç nə keçə bilməz. Bakı Şuşa yolunda, adam Şuşa yolu. Qaldı bizim əlacımız ancaq hava yolu. Xocalı 1991-ci ilin oktyabrından erməni hərbi birləşmələrinin blokadasında idi. Şəhər Xankəndindən 10 kilometr cənub-şərqdə, Ağdam, Şuşa, Əsgəran Xankəndi magistral yollarının üstündə yerləşirdi. Qarabağdakı yeganə aeroport da Xocalıda idi. Şəhərə aparan bütün avtomobil yolları bağlanmış, yeganə nəqliyyat vasitəsi olaraq hava yolu ilə vertolyotla gediş qalmışdı. Hava yoldakı vertolyot yox, bir şey yox, gərək gələsən vertolyot aparasan. Xocalıda hətta nə çörək yox, nə un yox, nə yaşayış yox, nə işıq yox, heç nə yox. Çox pis vəziyyətdir, millətin vəziyyəti. Biz məsələn, elə bir vaxt oldu ki, mən gəldim, bax, şəxsən Ağdamdan 500-dən yuxarı çörək bişir, dedim. Bax, Sadir Məlli mahkum elədi, qardaşım. Ağır Qulyev dəstəsi acı, Ağır Qulyevdən məlumat gəlmişdi ki, dəstəm, yemək çörəyimiz yoxdur. Vertolyot qalxdı göyə, bir dəfə belə kurgu elədi bəri tərəfdən, girə bilmədi, göy duman idi, yuxarı duman idi. Ney, pilotlar da qərək nazı ilə oynayasan da pilotlarla. Dedim ki, biz buradan geçsək, bizi vuracaqlar. Get Qubatlının üstünə, Şuşanın üstünə, Xankəndinin üstünə, yen Xocalı, elə bizdən erməni vertolyot. Elə də elədik. Mən göstəriş verdim, hərrəndik, oradan gəldik. Yenəndə o 500 dənə çörəyi Ağır Güləyvə verəndə, Allahın dostu Ağır Güləyvə ağladı. Elə mən də halım pisləşdi. Çörək də yox idi. ...1992-ci ilin fevralın ikinci yarısından Xocalı şəhəri erməni silahlı dəstələrinin mühasirəsinə düşdü. Hər gün ağır toplardan, zirehli texnikalardan şəhər atəşə məruz qalır, evlər dağıdılırdı. Bir dəfə Elman müəllimdən icra basıydı. Çıxıb postlara baxırdıq. 5-i fevralda. Dəqiqliyinə deyirəm ki, kitablarımda da var bu. 5-i fevralda çıxdı, postları yoxladıq. Bütün postları yoxladı və Türk məhəlləsinə getdik. Türk məhəlləsi bilirsiniz nədir? Qala dərəsində türklər yaşayırdı. Fərqana türklərini o vaxt oradan qovalamışdılar. Gəlmiş, hamısı oraya yığışmışdı. Oradan Qayıdov gələndə haradasa səhər saat 4-ün yarısı, 5-in yarısı olardı. Postları yoxladıq, gəldik. Bunların qapısının ağzından keçəndə, darvazadan.
Gördü ki, onun anası vardı, rəhmətli Mərzu xala, Allah rəhmət eləsin. Durubdu darvazada, dedi, bala, bu vaxt üçün haradasınız? Dedi ki, onun da yaşı, niyə gəyib yatmışsın, bir postlar var, yox, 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 belə filan. Mən də zadə qalırdım, idarədə qalırdım, kabinetdə qalırdım. Elə bununla xudafizləşi verməndə, getmək istəyirəm, ama dedi, abala, hara geçsin, deyim, bəs gedirəm otağa da. Dedi ki, görsən atırlar. Gel qal evdə, bizim ya bizdə səhər açılı olacaq. Nə qalıb, saat 4-dən sonra nədir? 5-6 açılı hava. Sonra gedərsən. Mən o abişənin sözünü işitdim, elə bəlkə də qismət beləymiş. Girdim onlara, mən orada Elmana dedim ki, Elman, sən icrabatçısan, mən də rəisim. Qardaş, bu cəmatın bizim üstümüzdədir. Sabah bizdən soruşacaqlar ki, nə oldu, niyə qırıldı bu cəmat, nə üçün oldu? Və biz ki, dedi, nağayrıq, dedim ki, gedib vertəli otarmaq lazım. Mənə dedi ki, hədə, sən get daxilçilərinin vertəli otarmaq. Deyim, daxilçilər nazirinin vertəli otarmaq yoxdur, o, haradan alacaq. Amma sən Həsən Həsənovu tanıysan, Həsən Həsənov baş nazir idi. Gün Həsənovdan sonra onunla danır, vertəli otarmaq getir, növbə ilə gedir, sonra da mən gedim. Mən gedimsə, orada olsa belə idi. O, Bakıya gələndə mən orada olurdum. Mən Bakıya gəldə orada və növbəni, oradan yəsir qoymurduq. Dedi, hə, nə olar? Nəsə, 5-dən 9-dən can aeroporta getdik, gəldik, getdik, gəldik. Təsadüfən bir vertolyot gəldi. Nəsəm, Amerikan var, nədir, ora səhv eləməmişsə, bax, belə. 9-da o vertolyotuna Elmanı mən yola saldım. Getdi, ayın 13-də Elman məlumat gəldi ki, bəs vertolyotuna gəldi. Bir dənə böyük, 1026 vertolyot, bir sənə 4 dənə tank sorun, bir də arxası verir, yenə böyükdür. İkində krokodil qoruyacaq böyüründə, bayaboyda. Onunla gəldi, un zad da gətirmişdi içərisində. Unu zadı boşaltdı, yarısını boşaltdı, yarısını nəhz cəmaat hamı girdi vertolyota. Elə bu momentdə gördüm ki, mənim mavinim Adilov Hafiz məzuniyyətli idi. Gördüm, o da gəldi. Elmandan düşdülər. Dedim, Hafiz, niyə tez gəldin? Deyir ki, nağar evdə darıxdın da, bir həftə qalıqda. Dedim, elə yaxşı ki, gəldin elə, mənə vəziyyətləsən, rəskəndə yerində qalırsan axıqdan. Sən o, burada ol, Elman məlumdan burada, mən aparım cəmat töküm, qaldım. Sonra mən orada gəlib, silah sürsat vardı, onu da götürməli idim. Dedim, harada bir 200 nəfər adam götürdü, vertolyotdan gəldik Gəncə. Çünki maşhur Gəncədir. Orada bizi Eldar Həsənov, Daxşar İdarəsi vardı Gəncədə. İndi səfir deyil, Urbuniyada. Eldar Həsənov qarşıladı. Eldar Həsənovun köməkliyinə 7 dənə avtobus aldılar. O cəmatı yığdım avtobusa, gətdim aradan. Səhərsi gəldim ştaba. Gördüm, ştabda Atakişi Atakişiyev oradadır. Bizdə Xocalı prokuror. O əvvəlcən gəlmişdi deyil. Atakişiyev orada, sonra oranın baş həkimi vardı. Eləncə Allah verdiyi. Orada, sonra İpəkçilik komandant direktoru orada. Nəsə, görüşdü elə, dedim, Atakişi dedin, dedim ki, vertolyot alan nədir? Gedək Gəncəyə. Gəncədə yenə Səbi Xabir onunla görüşdü, Eldar Həsən onunla görüşdü. Orada, bura vertolyot verdilər, yox, yoxdur. Ona görə vertolyot da ala bilmədi. Həsən Həsənov qalışdı şəhər. Rəda Kafqaz qoxurq vermir vertolyot. Nəsə, uruslar vermirlər. Aeroportda da yenə Xocalı uşaqları vardı, bir hadisə bir 10-15-20 nəfərə yaxın. Onlar da, cavanlar da gecəyənə götürdük, qayıtdıq ağlama. 1992-ci il fevralın 26-sında Ermənistan hərbi birləşmələri və 366-cı motoatıcı diviziya Xocalı şəhərinə 3 istiqamətdən hücuma keçdi. Xocalıda əliyalın insanlara qarşı genosid aktı həyata keçirildi. Mənim kitablarımın adı eynidir, Tarixi Saxtalaşdırmaq Cinayətdir. 4 dənə cilt kitabım var. Orada hamısını yazmışam, çünki niyə yazmışam? Ola bilə sonra yadımdan çıxardı, ola bilə sonra nəsə başqa bir söhbət çıxardı ortalığa. Sakin yazmışam, öz sözümün də yəsiyəm. Hər şeyi düzgün deyəsən. Mənim həyatda ən çox xoşuma gələn qeyrət, namus, vicdan, həqiqət, düzgünlük. Mənimki budur.
Sabir Məmmədov həm də öz mövqeyi olan əqidəli bir ziyalıdır. Tarixi saxtalaşdırmaq cinayətdir adlı 4 ciltli kitablarda Xocalı faciəsinin qaranlıq məqamlarına işıq salır, bir sıra mətləblərə aydınlıq gətirir. Həqiqət dəri yazmışam. Oldu ki, Həsən bəy Zardabi Əkinçi qəzəyinin təsisçisi bir gecək söz deyir. Qələmin müqəddəs vəzifəsi həqiqəti yazmaq. Tarix unudulmur, o yazılır. Yazılmayan səhifələr isə zamanın diktəsinə uyğun olaraq öyrənilir, aşkarlanır. Məşhur Yunan alim olub, Aristotel. Aristotel Egey dənizinin sahilində Stagira şəhərindən alın olubdur. O deməli, bunu mən niyə gətirirəm? Misal, o həqiqətə gətirirəm. Platon mənim müəllimimdir, lakin həqiqət Platonla da mənə əzizdir. Mən gördüklərimi yazmışam. Gördüklərini canlı şahidəm, kitablarımda yazmışam. 1990-cı ildən 92-ci ilədək Xocalıda, 92-93-cü illərdə Ağdamda, 94-cü ildən sonra Goranboy polis şöbəsində işləyən Sabir Məmmədov, Ağdamda 7 Xırman, Cinli, Fərrux yüksəkliyində, Goranboyda isə yuxarı və aşağı Ağcakənd, Qaraçınar, Zeyvə, Şəfəq, Qaraqucaq, Tapqaraqoyunlu, Qaşaltı, Naftalan şəhərinin və kənd yüksəkliklərinin mühafizəsində fəal iştirak edib. Allah rəhmət eləsin ölənlərimizə. Onun davamçısı İlham Əliyev stabilliyi yaşadı, əmin-amanlıqdır, sakitçilikdir. Sonra vitse-prezident Mehriman xanım Əliyeva bütün incəsənət dünyada tanıtdı. Və Heydər Əliyev fondunun vitse-prezidenti Leylə xanım Xocalı qətliamı bütün dünyada tanıtdı. Və ona görə də mən öyrənilənin bu kitabları ərsəyə gətirdim. Sabir Məmmədov ictimaiyyət arasında seçilən insanlardan olduğuna görə Respublikamızın ictimai-siyasi həyatında daim aktivlik göstərir, xalqımız, dövlətimiz yolunda xidməti olan insanların yubiley tədbirlərində yaxından iştirak edir. Xocalıda uzun illər fəaliyyət göstərmiş polis rəisi, Xocalı hadisələrinin canlı şahidi Sabir Məmmədov tarixi saxtalaşdırmaq cinayətdir və Sadir müəllimin Xocalı soyqırımı haqqında kitabının ivrit dilinə tərcüməsini təqdimat mərasimi keçiririk. Beləliklə sözü İctimai Nəzarət Koalisiyasının sədri, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin birinci vitse-prezidenti, eləcə də Sabitlik və İnşaat Mərkəzinin rəhbəri Rasim Məmmədova verirəm. Biz başımıza gələn müsibətləri, soyqırımları heç vaxt unutmayacağıq və özləri Xocalıda yaşayaraq iki qardaş Xocalıda o soyqırım gecəsi, o yaralı insanları çiyinlərində daşıyan, Ağdəriyə ermənilərdən işğalından azad edib oradakı Azərbaycan bayrağını, erməni bayrağının yerinə taxan qardaşların, iki qardaşın bir beyin məhsulu, həyat məhsuludur. Erməni qəsbkarlarının Xocalıya hər bir tərəfdən hücumu, öndə gedən Sovet ordusunun 366-cı alayı, saqqallılar, erməni birləşmələri sanki iki əsrdir arzusunda olduğu həmin Xocalı soyqırımına nail oldular. 7 saat müddətində 613 nəfər, amma bu rəqəm bilirsiniz düz deyil, bəlkə də mindən çox adam qırılıbdı. O vaxtları məhkəmə ekspertizası Efendiyev, meyitləri 181 meyidi müayinə elədi. 181 meyiddə uşaqların gözlərinin çıxarılması, hamilə qadınların bətnindən balıqların çıxarılması, sonra əzaların kəsilməsi, beyin dərisinin soyulması çox qəddarlıqla, hətta Holokostda belə Hitler vəziyyət yaratmamışdı. Sabir Məmmədov Qarabağ və Xocalı hadisələri barədə universitetlərdə, Azərbaycan Milli Elmlər Akademiyasında, müəssisə və təşkilatlarda, ictimaiyyət qarşısında çıxış etməklə bu hadisələri anlatmağa çalışır. Bir vaxt mənə bir məlumat gəldi. Dedilər ki, Zor Balayan, hansı ki o dirilmə əsərinin məşhur
yazısı. Zorbalı, məlumat aldığı Zorbalı'nın Ermənistan'dan Dağlıq Qarabağ'a gəlir. Mən o vaxt hava limanının rəisi var idi, mərhum milli qəhrəman Əlif Hacıyev. Əlif Hacıyevi çağırtdım, söhbət elədi, məxfi olaraq həmin reisi biz gözlədik. Həmin reisdə Zorlu Balayan gələndə biz onu təyyarədən düşməyə qoymadıq və onun izahatını aldıq və onu həmin reisdə geri qaytardıq. Müasir dövr tariximizin yeni-yeni səhifələrini yazmaq, həqiqəti dünyaya çatdırmaq, vətənpərvər bir insan, ziyalı kimi onun qarşısında duran ən başlıca vəzifələrdəndir. Ermənilərin bizə qarşı etdiyi bu ədalətsizliyi biz heç də unuda bilmədik. Şəxsən mən birdən evdə oturub, kitablarla başımı qatırım, oxuyuram. Görəm. Nəyəsə? Allah səbir versin. Möhkəm olmaq lazım. Mənim də o şöldə Xocalı Hacəsi düzümən çox istəyəcəkdir, çox köylərdim. Çünki onu orada yaşayan insanlar bilir. Heç et bilə bilmir. Salim müəllim üçün bu kitabı yazmaq o qədər də asan olur. Çünki bilirsiniz, insan, hər bir insan, məsələn Salim müəllim, o qanlı hadisələrin birbaşa şahidi olur. Onları gözü ilə görən bir insan üçün düşünürəm ki, bu kitabın hər bir cümləsi Salim müəllim üçün heç də belə, belə deyək də, ürək ağrısı kesilmir. Ona görə də, bugün bizim belə kitablara çox böyük ehtiyacımız var. Mən həmişə deyirəm, demirəm yazılmır. Amma belə bu mövzuda bu kitablar milyonlarla yazılmalıdır. Sabir müəllim haqqında mən məqalə də vermişəm, qardaş haqqında da mən məqalə vermişəm. Yəni bu kitablar məndə var. İki qardaş, ikisi də Xocalı yolunda generalı müdafiə eləmək üçün qarında mişiyini verib özünü güllə dəysin oraya. Bugün o general yaşayır. Bu iki qardaş o boyda Xocalıda bütün insanları məsələn səfərbər eləmək, qərarlara kömək göstərmək, azıqət çatdırmaq, zor bağlayan kimi alçaqları məsələn orada yendirməyə qoymayan və bu qəhrəmanlıq deyilməcə. Bunlar nə gətirdi? Vertolyotda, mərmi. Biz də tapırdı, bunlar da tapırdı, gec olmasa bir çörək yenib gəlsin, ölə uşağa bir belə çörək versinlər ki, bari ölməsin. Mən ona görə də məsələn çox keyiflənirəm ki, bax, nə vaxt bu adamların əməyi qiymətləndiriləcək? Qəhrəmanlıq elə təhsilini özü güllərin qabağına vermək deyil ki, nə qədər insanlıq xilas olub burada? Kimin sayəsində? Ona görə də mən Sabir Məlumət minnətdaram. Bu qardaşına göstərdik xidmətlərə görə minnətdaram. Xalqımız belə olanlar fəxr eləmək. Sabir Məlumə mən cansal arzu edirəm. Eyni zamanda Sabirin adını çəkəndə, əgər mən onun qardaşının adını çəkməsəm, günah işlədərəm, bu zəhərini polkovnik. Bir dənə olan faktı deyim ki, o vaxtı Ağdamda bizim qapı bir qonşumuz, yəni qaynatası gəlmişdi, Sadir Məmmədov. O vaxtı kavalyonu çağırmışdılar Ağdama və mənim atam da Rus dilində partiya məktəbini oxuduğuna görə bunu da çağırmışdılar ki, Ruscan danışdığında onlar plancızmışdılar ki, erməniləri Stepanakertdən çıxartmağa. Və axırda nə oldu? O komandirləri məhv elədilər, Borski kimi vicdansız, eləcə də o, ondan sonraki gəlirlər bizim torpaqlarımızı birinci növbədə bizim o torpağın işğal olunmasında vahid komandanlıq olmadı, hərc mərzi oldu, birlik olmadı, mən hər birimizi birliyə çağıracağım. Sahib müəllim, şükür edəm mən sizə kitabına görə. Həqiqətən də Xocalı bizim Azərbaycan rayonların, işğal olunan rayonların içərisində mən deyərdim ki, Xocalı qəhrəman şəhərdir. Yəni, qanlı qadalı günləri Xocalı keçirir. Mən təşəkkür edirəm, var siz bu kitabı yazmışsınız. Xocalı haqqında çox az yazılır, Xocalı haqqında çox yazmaq lazımdır. Təşəkkür edirəm, var məndə, bəli. O bir kitabdan verir, yox, verməyiblər.
Mən bir daha rəhmət deyirəm Xocalıda, rəhmət çıxıram onların ruhlarına. Ruhları şad olsun. Allah necə deyərlər, can sağlığı versin dağlarlarına, yaşayanlarına. Bax, bu görürsünüz bir kitab yazılır. Özdə zəhmətləri var, haqları var. Ən əsas odur ki, Xocalıda, bu Ağdam qranistasında nəsə əməldə bir yenilik olsun. Sizə çox təşəkkür edirəm dəvətinizə görə. Sizə çox təşəkkür edirəm ki, bunlar lazımdır bizə. Xeyrxahlıq bizə ulu babalarımızdan miras qalan çox böyük bir sərvətdir. Sabir Məmmədov da məhz belə insanlardandır. O öz sadəliyi, səmimliyi ilə bütün dostlarının rəğbətini qazanır. Mən arzum budur ki, xalqımız firavan yaşasın, hamımızın belə bol-bol hər şeyimiz olsun. Ancaq Ali Baş Komandanından mən çox xahiş edərdim və istəyərdim ki, bir komanda versin, bir göstəriş versin. Gərək torpaqlarımızı alaq, gedim o deyil, indi nə qalıb, 75 yaşım var, 75-in içində. Gedim bari orada biraz nəfəs alım, deyil, dədəm yanında basırım, deyil. Müasir Azərbaycanın qurucusu, ulu öndərimiz Heydər Əliyevin böyük şəxsiyyətinin vurğunu və pərəstişkarı olan Sabir müəllim həmişə ümummilli liderimizə dərin hörmət və rəğbət hissi ilə yanaşıb. Dahi liderimizi cəsarətlə, prinsipiallıqla müdafiə edib. 1993-cü 23 iyulda Ağdam işğal olundu ermənilər tərəfindən, erməni işğalçılar tərəfindən. O cümlədə bizim kəndimiz də işğal olundu. Bizim kəndimizdən Ağdamın arası haradasa 12-13 kilometrdə. Onda mən bilmədim nə edeyim. Daha evdən heç nə götürə bilmədim. Mən ələyə yalın adamım. Gəldim bir sudaşı, atamın sudaşı vardı, 200 yaşı var. Deyirdi həmişə, bala, suyu bu daşdan içir. Bir onu götürdüm, sudaşı. Bir ulu öndərimizin, baba, bu şəkilini götürdüm. Hə, bir də atamın şəklini, anam şəklini götürdüm ki, o mənfur ermənilərin əlinə keçməsin. Həmən portretdə bugün mən bax belə divarda saxlayıram, belə ölümdə dayanırdı ki, hə, bizim evdə qalır. Mən harada işləmişəmsə, bu portret mənim başımın üstündə olur kabinetdə. Sabir Məmmədov bugün gözəl ailə başçısı, qayğıkeş atadır. Üç övladını cəmiyyət üçün layiqli vətəndaşlar kimi yetişdirən Sabir müəllim bunu özünün həyatdakı ən böyük uğurlarından biri hesab eləyir. Mənim də evlatlarım, deməli, üç nəfərdir. İki oğlan, bir qız. Yəni, böyük ki, ailəlidir, iki uşaq var, evladı. Qızım da ki, ailəlidir, bir uşaq var. O da idmançıdır. Balacan da Allah qoysa evləndirəcəyik. Mən onlara elə bir böyük nəsihət vermişəm ki, necə özüm gedirəm o yolu, o fason gedim bala. Adam 5 gün susuz da qalar, çörəksiz də qalar, ehtiyac da olar. Amma adam mənliyini itirməz. Adam əqidəsini itirməz. Əqidə bizim üçün birinci yerdə durur. Mən fəxr edirəm ki, mənim belə babam var. Və mən fəxr edirəm ki, mənim babam və onun qardaşı Sadir Məmmədov, onlarla fəxr edirəm ki, onlar bizim dövlətimizi qoruyub, həməşə də qoruyurlar. Və mən də inşallah böyüyəndə mən də onlar kimi polkovnik olacağım, rəis olacağım və onların yollarını davam edəcəm, inşallah. Onun əziyyətini yerə salmayayım. Sabir Məmmədov xidmət illərində fərqləndiyinə görə bir sıra fəxri fərman, orden və medallarla təltif olunub. Xocalı Şəhər Xalq Deputatları Soveti İcraiyyə Komitəsinin fəxri fərmanı. Döyüşdə göstərdiyi şücayətə və fərqlənməyə görə Xocalı yaddaşı diplomu ilə təltif olunub. Daxili İşlər Naziri General Məhəmməd Əsədovun əmri ilə milis əlaçısı döyüş nişanı alıb. İdeal sülhün təbliği sahəsindəki xidmətlərinə görə 2013-cü ildə Qalib Sultan diplomu ilə təltif edilib. Xocalının birinci və sonuncu polis rəisi olub. Birinci Qarabağ müharibəsi veteranıdır. Zəlzələ vaxtı mülki insanların mühafizəsi və müdafiəsində göstərdiyi şücayətə görə Özbəkistan Daxili İşlər Nazirliyinin əmri ilə palyot qol saatı ilə təltif olunub. Qızıl qələm mükafatçısıdır. Qafqaz Media İctimai Birliyinin fəxri fərmanı ilə təltif olunub. Azərbaycan Veteranlar Təşkilatı Birliyinin qərarı ilə
Vətənpərvərlik sahəsindəki xidmətlərinə görə General Cəmşid Naxçıvanski, General Əliyağa Şıxlinski və General Həzə Aslanov medallarına layiq görülüb. Veteran həmrəyliyi medalını alıb. Rusiyada Veteranlar Komitəsinin qələbənin 70 illiyi münasibəti ilə xüsusi medalla təltif olunub. Azərbaycan Kütləvi İnformasiya Vasitələri Həmkarlar İttifaqının Azərbaycanın fəxri mükafatına layiq görülüb. Onunla yaxından tanış olanlar, maraqlı söhbətlərinə qulaq asanlar bilirlər ki, bu təvazökar insan olduqca səmimi və dürüst bir şəxsdir. Onun qələmindən çıxan hər bir mövzu xalqımızın müasir tarixinin səlnaməsidir. Mənim kitablarım hamısı bütün kitabxanalarda var. Prez aparatında kitabxanalarında var, vermişəm. Cəmaatda da var, bütün deputatlarda var. Özümü də hər il həmişə tədbirlərə çağırırlar. Məsələn, Şuşa işğalı tədbiri bir devrində Xocalı məsələsində, Laçın başı. Milli Elmlər Akademiyasına dəfələrə çağırırlar, mən tədbirdə iştirak edəmişəm. Minəyəm, sonra səfərbərlikdə olmuşam. Rayon tədbirlərində, bütün tədbirlərdə mən iştirak edirəm və olan o hadisələrin hamısının olduğu kimi də. Çünki niyə? O müharibəni mən gözümlə görmüşəm. Müharibə pişirdi. Valla, nə qədər adam qurulur. 7 min şəhət verir adam. Xocalı qətliyəm oldu. Kəlbəcə, Qaradağlı cəmatını qırdılar. Çox güclü ordumuz var, dəyanatlı ordumuz var. Onun rəhbərləri də güclüdür. Özə hörmətli prezidentimiz bilir ki, güclüdür. Amma özü istəmir ki, qırğın olmasın. Ona görə də inşallah torpaqlarımızdan da bu evdən çıxıb gedəcəm. 9 adam yaşayırıq burada. Mən sərf eləm ki, torpağım var orada, Ağdamda, kəndimdə. Allahın olsun. Ata-baba yurdu, mənim atamın orada qəbri var. Ölənlərimizin, babamın qəbri var. Hamısı var ki, onları ziyarət edəcəm. Valla, onu ziyarət edəcəm, ömrüm uzadır. Ömrüm uzadır. Hələ oradan da bir də çıxacam o kənyarın lapı ucağına gedəcəm. Gev oranı ziyarət edəcəm.